Cənubi Afrika Respublikasının paytaxtı Pretoria yaxınlığındakı Mountain View stansiyasında iki sərnişin qatarının toqquşması nəticəsində 4 nəfər ölüb, 604 nəfər xəsarət alıb. Ölkənin Səhiyyə Nazirliyinin açıqlamasında xəsarət alanların xəstəxanalara yerləşdirildiyi, onlardan 82 nəfərinin ağır vəziyyətdə olduğu bildirilib. Bölgədəki yerli dəmir yollarının operatoru Metrorail şirkətinin sözcüsü hər iki qatarın Mapopeyn stansiyasından paytaxt istiqamətində eyni xətlə getdiyini bildirib. Hadisənin səbəblərinə dair araşdırmalar aparılır. Ölkə prezidenti Kiril Ramafosa ölənlərin ailələrinə başsağlığı verib. Cabir Məmmədov, Səs TV.